Bismillah. Bu bizim mektebimiz. Bunlar hiç ne yok idi, bu bahçalar görsün ne güzel eriblər. 48-ci ildən mən burada məktəb İzlam müəllimi işləmişəm. Azərbaycan sektorunda. Rus Azərbaycan sapotu yoxdur. Rus sektorunda bizdə Slavik müəllim idi. Orada 10 saat ona verirdilər, bu sektorunda 10 saat mənə. Görürsünüz. İkimiz orada mən əksəriyyəti Azərbaycan sektorunda da işləyirdim. Allah sizə ömür versin. Azərbaycan sektorunda. Ona görə ki, Azərbaycan dilində danışa bilmirdim. Yadımda da. Azərbaycan dilində də, rus dilində də. Bizim sinif rəhbərimiz rus sektorunda oxuyurduq da. Biz Lidiya Valentinovna Badasova idi. Lidiya Valentinovna Badasova idi. Onda sizin sinifdə zədd oxuyubdur da. Bu mahnı oxuyan yoxdur indi. Minulin Samir. Biz bir yerdə oxumuşuq. Yenə də 126 nömrəli. 126 nömrəli tam orta məktəb. Belə gedir bura. 126 nömrəli tam orta məktəb gedir. Spasibo vam. Allah razı olsun. Allah sizə ömür versin. Вот всех этих магазинов тогда не было, естественно. А сейчас, машаллах, сколько всего построили.